Bugün Apellyasiya Məhkəməsində Ağdam rayonundan qaçqın Kamil Abbasovun Xətai rayon məhkəməsinin qərarından verdiyi iddia ərizəsinə baxılıb. Apellyasiya Məhkəməsinin hakimi Gündüz Quliyevin sədirliyi ilə keçən iclasda Abbasovun hüquqlarını vəkil Akif Əlizadə müdafiə edib. Kamil Abbasov 2007-ci ildə Bakı şəhərində tikinti magnatı Şərur İnşaat tikinti şirkətinin prezidenti İsfəndiyar Axındovun yiyəlik etdiyi Orxan MMC tərəfindən Əhmədli qəsəbəsində tikilən çox mərtəbəli yaşayış binasından mənzil almaq üçün şirkətin hesabına 175 min dollar vəsait ödəyib. Qarşı tərəfdə müqaviləni İsfəndiyar Axındovun şəriki Nazim İsayev imzalayıb. Bir müddət keçəndən sonra Nazim İsayev şəriklikdən uzaqlaşıb. İsfəndiyar Axındov bütün günahları şərikinin üstünə ataraq mənzillərin satıldığını əsas gətirib, Abbasova ödədiyi pulun qarşılığında market sahəsi verəcəyini vəd edib. Şikayətçinin sənədləri əlindən alınaraq onunla yeni müqavilə bağlanıb. Amma sonradan İsfəndiyar Axındov Kamil Abbasova 85 min dollar dəyərində market sahəsini də verməkdən imtina edib. Üstəlik 4 ədəd mənzilin sənədini Orxan MMC-yə ödənilən 175 min dollar vəsaiti də qaytarmayacağını bildirib. Əlatsız qalan Abbasov mənzilinin ya pulunun qaytarılmasının iddiası ilə Xətai rayon məhkəməsinə müraciət edib. Məhkəmə istintaqı 8 ay davam edib. 2011-ci ilin aprel ayında Xətai rayon məhkəməsində keçirilən prosesdə hakim Habil Məmmədov iddianı rədd edərək Orxan MMC-nin xeyrinə qərar çıxarıb. Abbasov bu dəfə Bakı Apellyasiya Məhkəməsinə üz tutub. Avqust ayında ilk məhkəmə iclası keçirilib. Bugün keçirilən növbəti məhkəmə iclasında isə hakim Gündüz Quliyev Ağdam qaçqınının iddiasını təmin edib. Kamil Abbasovun mülkiyyət hüququnun bərpası barədə qərar çıxarılıb.